Gözəl ballar, hər birinizi xoş gördük. Necəsiz? Ümid edirəm ki, yaxşısınız gözəl ballar. Gözəl ballar, mən videonun altına link atmışam, sınaq linki. Sınaq linkinin üzərinə daxil oluram. Və mənim üçün testim gəlir. İlk növbədə test hissəsində ad soruşur, mütləq qeyd etməliyik. Mən indi öz adımı, soyadımı yazıram. Məktəbimi qeyd edirəm, məktəbim hansıdırsa. Sinifimi qeyd edirəm. Məsələsi üçün sizdə yəqin ki 4-cü sinifsiz, 4A-sız, D-siz, hansı sinifsizsə əgər onu yazırsınız. İlk öncə qabağımıza birinci sualda nə gəlir? Birinci kiçik bir mətn verilibdir. Bəlkəni əkiblər bitməyib. Mətnimizin adı belədir. Bəzi adamlar şifahi nitqdə tez-tez bəlkə sözünü işlədir. Bununla da hər şey şübhə ilə yanaşdıqlarını bildirirlər. Belə olduqda deyirlər, bəlkəni əkiblər bitməyib. Yəni, ehtimalla iş görmək olmaz. Bu ifadə maraqlı bir söz oyunu əsasında meydana çıxmışdır. Burada əslində bəlkə sözü bəlgə sözü ilə əvəz etmişdir. Bəlgə əkinlərin arasında boş qalan əkilməyən yerə deməkdir. Bu yer daim tapdandığı üçün əkilsə də heç nə bitməz. Bəlkəni əkiblər bitməyib. Ola bilər ki, sonradan bəlgə sözü bəlkə ilə əvəzlənmişdir. Nöqtələrin yerinə hansı söz uyğun gəlir? Əvvəl gəlin mətnimizi biraz müzakirə edək. Baxın, qədim zamanlarda deyəndə hal-hazırda da var. Müəyyən əkin sahələrində yer əkirsiniz və ayaqla tapdanılan yerlər olur ki, ora nə əksəndə çıxmayacaq. Yəni, ya bəxtə ora əkim, onsuz bəlkə nə baxsa çıxdı deyə düşüncəsi ilə, bəlkə güman şübhə ilə etdiyin bir işi, onsuz da bir sən çıxmayacaq da. Yəni, o bəlgə sözüymüş. Sonradan çevirib bəlkə. İndi o bir misal kimi qalıbdır. Bəlkəni əkiblər bitməyibdir. Bizə deyir ki, birinci sualda nöqtələrin yerinə hansı söz uyğun gəlir? Bax, nöqtə buradadır. Demək, bu yer daim tapdandığı üçün qədər kimi? Əlbəttə ki, üçün. Deyir ki, boşluqların yerinə bəlkə yalnız elə sözlərini yaz. Mən də bunu deyirdim. Bəlkə mən də bunu deyirdim. Yalnız mən bunu deyirdim. Elə mən də bunu deyirdim. Aya budur. Sonra bu işi Rüfətə tapışıraq. Bəlkə bu işi Rüfətə tapışıraq. Yalnız bu işi Rüfətə tapışıraq. Elə Rüfətə bu işi tapışıraq. Bəlkə güman şübhə ilə. Bəlkə bu işi Rüfətə tapışıraq. B-yə bəlkə getdim. Bu işi sən bacararsan. Yalnız sən bacararsan. Bu işi yalnız sən bacararsan. Bəlkə sözü cümlədə nə bildirir? Bəlkə biz dedik ki, güman, şübhə bildirir. Təsdiq ardı xeyir, əmir xayiş xeyir. Keçək. Nöqtələrin yerinə müvafiqləri ilə əvəz et. Baxaq. İstifadə olmayan torpaq sahəsinə deyirlər. Bəlkə yoxsa bəlgə? Bəli, bəlgə deyirlər. Heç bu sahəni əkməyəsən. Güman, şübhə ilə deyir. Bəlkə bu sahəni əkməyəsən. Sonra... Yerinə heç nə əkmə. Burada nə yerinə heç nə əkmə? Bəlgə yerinə, hansı ki tapdanan torpaq mənasında deyilir daha bəlgə. Tarlanı vaxtında şumlamazsan. Bəlkə tarlanı vaxtında şumlamazsan. Buna da uyğun bu gəldi. Sonra hansı cümlədə zərf nə zaman sualına cavab verir? Dedi ki, zaman zərf cümlədə feili izah edir müxtəlif cəhətdən. Tərzini, zamanını, yerini, miqdarını. Zaman zərfini gəlin axtaraq tapaq. Maşın kənddə sabah çıxacaq. Zamana aid söz olmalıdır. Uşaqlar xizəklə xeyli sürüşdülər. Sərçə hər yerdə yaşayır. Gəlin baxaq. Bax, burada sabah zərfi var, xeyli zərfi var. Hər yerdə, harada yaşayır deməli. Zərf istəyir bizə. Zərf olsun, amma zaman zərfi olsun. Aynan B-də zərf var, sabahla xeyli. Amma xeyli miqdar bildirir. Nə qədər sürüşdülər? Xeyli. Sayının hardasa oxşarlığı var. Amma sabah sözünə baxın, zaman. Nə zaman çatacaq, nə zaman sualı verə bilirsənsə, deməli, bu
A variantı olacaq. Keçək növbəti suala. Hansı cümlədə necə sualına cavab verən zərf var? Necə sualı? Yəni tərzi hərəkət zərfliyini soruşur. Bu da sifətlə hardasa oxşuyur. Dağlar, təpələr, düzlər yumuşaq qarla örtülmüşdü. Nə ilə örtülmüşdü qarla? Burada necə sualına cavab vermir? Nüsrət yıxılmamaq üçün ağacdan bərk-bərk tutdu. Necə, nə tərzdə tutdu bərk-bərk? Bu qalsın. C variantı. İçəri şəhərdə yeni abidələr tapılmışdı. İçəri şəhər harda? Burada zaman zərfi, yer zərfinə aid var. Bizə sual vermişdi ki, necə sualına cavab versin? Burada isə B variantı olur. Deyir ki, həm zərf, həm də say kimi işlənə bilən söz seç. Bax, bu sayla zərfin ortaq xüsusiyyəti olan sözlər var və siz bunları cümlədə necə fərqləndirə bilərsiniz? Baxın, məsələn, çox sözünü baxın, çox. Çox, məsələn, deyək ki, çox kitab. Çox kitab. Çox danış. Baxın, say əşyanın miqdarını izah edir, zərf isə hərəkəti izah edir. Baxın, birincisi saydır, ikincisi zərfdir. Çox sözü demək həm say ola bilir, həm zərf ola bilir. Zərf olanda özündən sonra hərəkət bildirən söz tələb edir, hərəkətin miqdarını bildirir. Say isə əşyanın miqdarını bildirir. Fərqləri bundadır. Yəni, bir dənə çox oldu. Birdən sözü olmur. Bir, biraz. Biraz, məsələsi üçün duz ver deyirəm. Məsələn, biraz duz. Biraz duz. Duz səhv deyir ki, məsələn, cümlədə. Bir də biraz, biraz getdik. Məsəl üçün dedik. Görürsünüz, birincidə əşyanın sayını bildirir. Burada isə hərəkətdir. Birincisi saydır, ikincisi zərfdir. Sonra 7 sadəcə saydır. 7 saydır. Xeyli. Xeyli məsələsi üçün. Xeyli nə deyək? Xeyli yemək vardı. Yemək vardı. Xeyli danışdı. Xeyli danışdı. Bax, birinci də yeməyin miqdarını bilir, yəni ad bildirir. İkincisi danışdı, hərəkət bildirir, yəni zərf olur. Birincisi saydı, ikincisi isə zərfdir. Deməli, hansılar oldu? 1, 3, 5. Hansı variantdadır? A variantındadır. Hansı cümlədəki zərf nə qədər sualına cavab verir? Yəni miqdarını soruşur bizdən. Gəlin, variantları oxuyaq. Durnalar qatar-qatar uçub gedirdi. Balaca valet tez-tez danışırdı. Əməlxanın yanında usta Salmanı xeyli gözlədik. A variantında qatar-qatar uçub gedirdi. Necə, nə tərzdə uçurdu? Burada tərzini bildirir. Balaca valet tez-tez danışırdı. Necə, nə tərzdə danışırdı? Burada da tərzini bildirir hərəkətin. Əməlxananın yanında usta Salmanı xeyli gözlədik. Nə qədər gözlədik? Hərəkətin miqdarını bildirir. Ona görə oldu C variantı. Hansı cümlədəki zərf haraya sualına cavab verir? Həsən pəncərədən içəri boylandı. İçəri boylandı. Uşaqlar müəllimi səbirsizliklə gözləyirdilər. Səbirsizliklə pambıq yığımına bu il tez başlanıldı. Baxın, burada hansında haraya sualı verilir? Səbirsizliklə baxın. Necə, nə tərzdə gözləyir? Bu il pambıq yığımına tez başlanıldı. Başlanıldı. Nə zaman tez başlanıldı? Zamana aiddir. Burada isə tərzini bildirir. A variantında içəri. Haraya boylandı? İçəriyə. Ona görə də A variantıdır. Hansı mürəkkəb sözlər? Sifət, isim. Yəni, birinci sifət olmalıdır. İkincisi isim olmalıdır. Yəni, mürəkkəb sözümüz. Baxaq, ala qaranlıq. Ara qalanlıq. Ala isimdir, qaranlıq, bəli sifətdir. Əyri, üyrü. Bir tərəfi digər tərəfinə ayrılıqda işlənə bilməyənə aiddir. Əyri sifətdir, amma üyrü deyə isim yoxdur. Qoyun quzu, qoyun quzuya baxın.
Qoyun quzu ümumiyyətlə isimdə olmaz, baş aşağı da olmaz. Keçək B variant. Enli kürək. Enli, bəli, olar. Bir enli sifətli, kürək də isimdir. Qara saqqal, qara sifətli, saqqal isimdir. Uzun, deməli, uzun burada sifətli, saç isim, gödək tuman da eyni zamanda. Deməli, doğru variantımız B olacaq. Amma qaça-qaç məsələsi üçün uyğun gəlmir. Uzun ətək harcısı ola bilər, rəngbərəng olmur, əl üzyan olmur, C variantı, yəni olmaz. Doğru variantımız nə oldu? B variantı oldu. Təqdim edə basırıq. Xaka basırıq, görək nəyi düz yazmışıq, nəyi səhv yazmışıq. Məndə 15 baldan 15 də düz göstərilir. Əgər səhv olsaydı, hər hansı bir səhv olsaydı, səhvləriniz də göstərəcəkdi. Bugünlük bu qədər. Hələlik əziz ballar. Özünüzə yaxşı baxın.